Bakıda ayrı-seçkilik, qeyri-bərabərlik və zorakı münaqişəyə qarşı fəaliyyət naminə dialoq quraq şüarı altında keçirilən 5-ci Ümumdünya Mədəniyyətlər Arası Dialoq Forumu başa çatıb. Müxtəlif sessiyalarda və bağlanış mərasimində bildirilib ki, Bakı prosesi beynəlxalq aləmdə humanitar mövzuların müzakirə edildiyi mühüm platformaya çevrilib. Gənclər sülh naminə, şiddətli ekstremizmə qarşı əks qüvvənin formalaşdırılması mövzusunda keçirilən sessiya BMT-nin Sivilizasiyalar Alyansı üzrə Ali nümayəndəsi Miguel Angel Martinez-la müzakirə həsr edildi. Sessiyada çıxış edən Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva dünyada sülhün bərqərar olunmasında gənclərin rolundan danışdı. Onları dəstəkləməyə çağırdı. Məxsusilə də məhz bizim gənclərin sülh və təşəbbüskarlıq məsələlərini də bildirmək istərdim. Gənclərin özlərinin çoxsaylı şəbəkələrin yaradılmasına, işte bütün mümkün sərhədləri keçmək kimi bacarıq qabiliyyətləri var. Sülh və armoniya uğrunda mübarizədə gənclər bəzən də idealist romantiklər kimi baxır. Amma bu çox, deyərdim ki, tənqidi yanaşmadır. Amma gənclərin dialoqa olan yaxınlığı məhz bizim hamımızın sülhə və çiçəklənməyi gətirib çıxaracağı bir məqamdır. Gənclərin müvafiq, doğru düzgün təlim və tədrislə maarifləndirmək onların tam potensialın reallaşması üçün çox vacib bir məqamdır. Çünki gənc insanların tez öyrənmək, beləcə də prosesi tonlarla məlumat əldə etmək üçün mühüm bir məsələ. Biz gənclərə dəstək göstərərək daha yaxşı bir dünyanı yaratmağa nail olmalıyıq ki, bunlar da bizim gözəl bir bəşəriyyətdən, planetimizdən zövq alıb, bir ahəngdar bir dünyada yaşasınlar. BMT-nin Sivilizasiyalar Alyansı üzrə Ali nümayəndəsi Miguel Angel Martinez-a moderatorluq etdiyi sessiyada xüsusi vurgulandı ki, Bakıda keçirilən bu görüşdə müzakirəyə çıxarılacaq, bütün məsələlərə yeni baxışla yanaşılacaq. Sessiyanı mənfi düşüncələri dəyişmək üçün gözəl fürsət adlandıran BMT təmsilçisi gənclərin ekstremizm, nifrət kimi mənfi amilləri dəyişməyə hazır olduqlarını dedi. Sessiyadakı müzakirələr gənclərin rolu, təhsil və sülh quruculuğu, dinlər arası dialoq mövzularını əhatə etdi. Somali Stabilləşmə Təşəbbüsünün birliyin idarə olunması və strateji Kommunikasiyalar rəsmisi Nacima Əhməd Hüseyn Somalidə müxtəlif etnik qrupların bir araya gəlməsi üçün həyata keçirilən layihələrdən danışdı. Sənədli film rejissoru Roda Siyad çəkdiyi layihələr vasitəsilə miqrasiya böhranı və qaçqınların digər ölkələrdə sığınacaq axtaranların taliyi, onların qarşılaşdığı çətinlikləri barədə cəmiyyətə məlumatların verilməsinin əhəmiyyətinə toxundu. Erbildə Maltesir International'ın ictimai əlaqələr üzrə məsləhətçisi Sara Markiyeviç İraqdakı icmalar arasında qeyri-sabit vəziyyət barədə məlumat verərək bu istiqamətdə dinlər arası dialoqun roluna nəzər saldı. Zorakı ekstremizmin qarşısının alınması üzrə mütəxəssis Selim Çirkau terrorizmə görə məhkum edilmiş məhbuslar arasında maarifləndirmə işlərinin aparılmasının, onların cəmiyyətə adaptasiyası və baxışlarının dəyişməsi istiqamətində həyata keçirilən layihələrdən bəhs etdi. Pakistan Gənclər Alyansının Peace Rick House layihəsinin təşkilçisi Said Ali Abbas Zaidi zorakı ekstremizmə qarşı layihə və nəticələri ilə bağlı fikirlərini çatdırdı. Bu layihənin 15 min insanı əhatə etdiyini qeyd etdi. Efemeridesin təşkilçisi Fatoumata Kebi gənclərə imkanlar yaradılmasının, problemlərin həllində onlara səlahiyyət verilməsinin əhəmiyyətini vurguladı. Qeyd etdi ki, Malidə yalnız 30% qızların məktəbə getmək imkanı var və onun rəhbərliyi etdiyi təşkilat belə ölkələrdə müxtəlif fənlər üzrə dərslər təşkil edir. Mərkəzi Avropa Universitetinin beynəlxalq münasibətlər üzrə magistr namizədi George Antonio Chavez Mazuelis, Sri Lanka United Gənclər Hərəkatının milli direktoru Liana Aracik Niluni Tilli Keratni, MCON Education-ın məktəb və məzmun üzrə direktoru və həmtəsikçisi Sara Zaini, BMT-nin gənclər siyasəti üzrə mütəxəssisi Ansa Gliga, Dinlər Arası Mediasiya Mərkəzinin həm icraçı direktoru İmam Mühəmməd Nurayn Aşafa, Dinlər Arası Mediasiya Mərkəzinin həm icraçı direktoru Pastor James Mugil Vuyi, Bursun John and Wolf'un idman hesabları üzrə baş icraçısı Nevena Vukasinovic, Lov şəhərinin merinin dini məsələlər üzrə müşaviri Taras Dubanski gənclərin fəallığı üçün proqramların əhəmiyyətini, zorakılığa, terrorizmə məruz qalan gənclərin təhsil almasında təqaüd proqramlarının faydasını qeyd etdilər. Sonda sessiya iştirakçılarının sualları cavablandırıldı. Sonra keçirilən BMT sistemində sülh naminə çoxtərəfliliyi və diplomatiyanın gücləndirilməsi adlı panel müzakirədə Xarici İşlər Naziri Elman Məmmədiyarov Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsindən danışdı. Bildirdi ki, Dağlıq Qarabağ münaqişəsi həll olunmadan davamlı inkişaf təmin edilməyəcək. Ermənistana dəstək olan diaspor üzvləri də bu ölkənin gələcəyinə inanmırlar. Elmar Məmmədiyarov BMT Təhlükəsizlik Şurasının münaqişənin həlli ilə bağlı aktiv fəaliyyət göstərdiyini də xatırlatdı.
UNESCO baş direktorunun sosial və humanitar elmlər üzrə müavini Nada Əlnaşif dedi ki, sülhün təbliği qurumun konstitusiyasında prioritet məsələdir və sülhü təbliğ etmək üçün koordinasiyalı çalışırlar. BMT-nin Sülh Universitetinin rektoru Francisco Rojas Aravena sülh naminə dünya ölkələrinin, qeyri-hökumət təşkilatlarının bir araya gəlməsinin vacibliyini vurguladı. Qütbləşmənin qlobal regional böhranlara gətirib çıxardığı diqqətə çatdırıldı. AD Universitetinin prorektoru Faris İsmailzadə Azərbaycanın multikultural ölkə kimi dünyaya verdiyi töhfələrdən danışdı. İnsan hüquqları, demokratiya və hüququn üstünlüyünün universallığı və mədəniyyətlər arası diyalog adlı aralıq sesiyada dünyada baş verən ikili standartlardan və insan haqlarına yanaşmadan danışıldı. Forum çərçivəsində keçirilən sesiyalardan biri də bərabər vətəndaşlıq hüquqlarının dəstəklənməsi üçün daha böyük mənəvi yaxınlaşma istiqamətində irəliləyək mövzusuna həsr edildi. Moderator insan hüquqlarının inkişafı və qlobal diyalog üzrə Cenevra Mərkəzinin icraçı direktoru İdris Cəzairi qeyd etdi ki, bərabər vətəndaşlıq hüquqları aktuallıq kəsb edir. BMT bu məsələyə xüsusi diqqət yetirir. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədr müavini Gündüz İsmailov dedi ki, ölkəmizdə dinindən və irqindən asılı olmayaraq hər kəs bərabər hüquqlara malikdir. Fərqli dinlərin və mədəniyyətlərin nümayəndələri sərbəst yaşayırlar. Müasir dünyada etnik mədəni müxtəlifliyin artması və onun tənzimlənməsində çox mədəniyyətlilik siyasətinin əhəmiyyəti mövzusunda sessiyada keçirildi. Prezident Administrasiyasının Millətlər Arası Münasibətlər, Multikulturalizm və Dini Məsələlər Şöbəsinin müdiri Etibar Nəcəfov, Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin Himayəçilik Şurasının sədri Kəmal Abdullayev, Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı və digərləri bildirdilər ki, Azərbaycanda dinlər arası harmoniya, tolerantlıq və multikulturalizm ənənələri mövcuddur. Əhalisinin əksəriyyəti müsəlman olan ölkəmizdə İslam dini ilə yanaşı digər dinlərə mənsub insanlar qarşılıqlı anlaşma, mehriban qonşuluq və əminamanlıq şəraitində yaşayırlar. Gənclərdən nə öyrənə bilərik? Sülhü təşviq etmək və müxtəlifliyi əhatə etmək məqsədi ilə inklüziv yanaşmaları müzakirəsi adlı panel iclasda isə gənclərin dünyadakı rolundan söhbət açıldı. Sessiya moderatorluq edən FUEL layihəsinin təşkilçisi və bədi rəhbəri Dipak Ramola bildirdi ki, bugün dünyada hər 4 gəncə biri, ümumilikdə isə 40 milyondan çox gənc zorakılığa məruz qalır. Gənclər və İdman Nazirinin müavini Fərhad Acıyev isə ölkəmizdə gənclər siyasətinin inkişafı, onlara göstərilən dəstək istiqamətində həyata keçirilən layihələr barədə məlumat verdi. Bildirdi ki, Azərbaycanda gənclərlə bağlı dövlət proqramları hazırlanıb, eləcə də bu sahədə kifayət qədər hüquqi baza mövcuddur. Digər çıxış edənlər isə bildirdilər ki, zorakılıq hallarının qarşısının alınması və gənclərin bir araya gətirilməsi baxımından forumun əhəmiyyəti böyükdür. Forumun digər bir sessiyası isə gənclərin məşğulluğu və peşə təhsili, ayrı seçkilik və bərabərsizlik əleyhinə innovativ yanaşmalar mövzusundaydı. Moderator BMT-nin Terrorla Mübarizə İdarəsinin aparat rəhbəri Sevil Əlizayeva təmsil etdiyi qurumun gənclərin peşə təhsili və innovativ yanaşmalara münasibəti istiqamətində həyata keçirdiyi layihələrdən danışdı. Bildirdi ki, BMT-nin Terrorla Mübarizə İdarəsi tərəfdaş dövlətlərlə birgə iş aparır. Gənclərin məşğulluğu ilə bağlı reallaşan bütün proqramlarda mediadan istifadə olunmasının vacibliyi vurğulandı. Gənclər Forumunun icraçı direktoru Fərid Cəfərov ölkəmizdə gənclər siyasətinin həyata keçirilməsi istiqamətində görülən işlərdən danışdı. Digər çıxışçılar da dünyada gənclərin peşə təhsilinin inkişafı və terrorizmlə mübarizə baxımından belə forumların əhəmiyyətini qeyd etdilər. Forum çərçivəsində Beynəlxalq Türk Mədəniyyəti və İrsi Fondu tərəfindən Türk dilli ölkələr arasında dialoqun qurulmasında Böyük İpək yolunun rolu adlı dəyərmi masada keçirildi. Beynəlxalq Türk Mədəniyyəti və İrsi Fondunun prezidenti Günay Əfəndiyev bildirdi ki, dəyərmi masanın keçirilməsində məqsəd Böyük İpək yolu coğrafiyasındakı türk dilli xalqlar arasında tarixi, mədəni və ədəbi dəyərlərin yenidən canlandırmaqla yanaşı onların paylaşdığı ortaq cəhətləri üzə çıxarmaqdır. Mədəniyyət naziri Əbülfəz Qarayev isə dedi ki, Beynəlxalq Türk Mədəniyyəti və İrsi Fondu prezident İlham Əliyevin təşəbbüsü və Qazaxıstan, Qırğızıstan, Türkiyə dövlət başçılarının dəstəyi ilə təsis edilib. Digər çıxışlarda da qeyd olundu ki, dəyərmi masanın təşkili həmçinin türk dilli xalqların sahib olduğu ümumi dəyərləri üzrə ətraflı müzakirələrin aparılmasına, eləcə də zəngin ümumtürk irs və mədəniyyətinin dünyaya tanıdılmasına xidmət edir. Miqrasiya, yer dəyişmə və insan təhlükəsizliyi mövzusuna həsr olunan sessiyada Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov miqrasiyanın müasir dövrdə ən çox müzakirə edilən aktual məsələlərdən biri olduğunu vurguladı. Ermənistanın təcavüzkar siyasəti nəticəsində Azərbaycan ərazilərinin işğal edildiyi, 1 milyondan çox soydaşımızın qaçqın və məcburi köçkünə çevrildiyini vurguladı. Nüfuzlu mötəbər təşkilatlar doğma yurtlarından didərgin düşmüş insanların öz yurtlarına qayıtması ilə bağlı müxtəlif qərar və qətnamələr qəbul etsə də, Ermənistan bu sənədlərin tələblərini hələ də yerinə yetirmir. Forumun bağlanış mərasimində Böyük Britaniyanın Coventry Universitetinin İnam, Sülh və Sosial Əlaqələr Mərkəzinin icraçı direktoru Mike Hardy tədbirin yüksək səviyyədə təşkilinə görə Azərbaycan hökumətinə minnətdarlığını bildirdi.
Forumun çox zəngin proqramı var idi. 2 gün ərzində müzakirə etdiyimiz məsələlər beynəlxalq əməkdaşlıq baxımından çox əhəmiyyətli idi. Aparılan müzakirələr bizi yenidən bu məsələləri nəzərdən keçirməyə vadar edir. Diyalog çox önəmlidir. Bakı prosesi bir daha sübut edir ki, əməkdaşlıq əlaqələri möhkəmləndirilməlidir. Bu istiqamətdə birlikdə çalışmalıyıq. Mədəniyyət naziri Əbülfəz Qarayev də 2 gün ərzində mühüm mövzuları müzakirə olunduğunu bildirdi. Qeyd etdi ki, Bakı prosesi beynəlxalq aləmdə humanitar mövzuları müzakirə edildiyi mühüm platformaya çevrilib. Birinci dəfə Ümumdünya Mədəniyyətlərarası Diyalog Forumuna 40 ölkə ilə başladıq. Hazırda isə bu forumda 135 ölkə təmsil olunur. Forum müddətində çoxsaylı məruzələr dinlənilib. 20-dən çox müxtəlif tədbir, o cümlədən sessiya, dəyirmi masa və s. təşkil olunub. Azərbaycan təşəbbüsü ilə keçilən 5-ci Ümumdünya Mədəniyyətlərarası Diyalog Forumu 2 günlük işini başa çatdırmış oldu. 2 gün nəticələri onu deməyə əsas verilir ki, bəli, bu gün də bəşəriyyəti narahat edən ciddi problemlər var və bu problemlərin həlli üçün Mədəniyyətlərarası Diyalogun qurulmasına böyük ehtiyac var. Ekspertlər də hesab edirlər ki, Bakı bu diyalogun qurulmasında unikal məkan kimi çıxış edə bilər. Ona görə də bu forumdan hasil olan nəticələrin gələcəkdə millətlərarası, mədəniyyətlərarası diyaloqun, əməkdaşlığın və sülhün formalaşmasına müsbət təsir edəcəyi heç kəs də şübhə doğurmur. Forumun yekunu olaraq hazırlanan hesabat BMT, UNESCO, İSESCO, Avropa Şurası və digər regional və qlobal təşkilatlara təqdim ediləcək. Bu da həmin qurumların qəbul etdiyi qərarlarda əksini tapır.